İndi isə isim testlərinin ikinci hissəsinə başlayaq. Deməli, bu cəm tək isimləri seçmək üçün olan testlərdir. Choose a line of nouns, indi singular tək isimlər soruşur bizdən. Yəni, elə bir cərgə verməliyik ki, orada sadəcə tək isimlər olsun. Geese, qazlar deməkdir. Goose sözünün cəmidir. Ona görə A variantında cəm isim var. News təkdədir, sayılmır. People isə cəm isimdir. Ona görə A variantını çıxırıq. Lecture, frog, feet. Feet artıq burada foot sözünün cəmidir. Ona görə də B variantında çıxırıq. Foot təkdir, ship təkdir. Polis sözü həmişə cəmdədir. Leaf, yarpaq, mouse, siçan, person, şəxs. D variantı doğru cavabdır. Tease, diş sözünün cəmidir. Tools sözünün cəmidir. Ona görə də E variantını çıxırıq. Phonetics. Təkdir, progress təkdir. Ancaq T sözü burada cəm isimdir. Ona görə də bir də D variantıdır. İkiyə baxırıq. Yenə də bizdən tək isim istəyir. Ship, meat, scales. Scales həmişə cəmdə olan isimdir. Tərəzi deməkdir. Meat, at, ship, qoyun. Air, hava, pen, friends, yəni qələm dostu, kindness. Artıq kindness burada təkdədir, amma pen, friends cəmdə olduğu üçün biz bu variantı da çıxırıq, çünki singular istəyir bizdən. Iron, sportsman, flower. Deməli, sportsman sözünə baxırsınız, men sözü cəmdədir, deməli bu cəm isimdir. Ona görə də B variantında çıxırıq, C variantında çıxırıq. Police, water, information. Polis sözü həmişə cəmdədir, ona görə D-ni çıxırıq. Pepe, coaching, advice. Siot, pambıq, məsləhət. Üçü də təkdədir və E variantı doğru cavabdır bizdə ikincidə. Baxaq üçüncü testimizə. Üçüncü testdə yenə də bizdən cəm isim istəyir üçüncü testdə. Baxaq indi. Context, contests, physics, goose. Physics ilə goose təkdədir. Ona görə də bunu biz çıxırıq. Pages, heroes, progress. Progress sözü təkdədir. Bunu da çıxırıq. Potatoes, leaves, berry. Berry sözü təkdədir. Sisters-in-law. Seaman, men, görürsünüz mü, men sözü cəmdədir. Ox, amma təkdədir, çünki onun cəmi oxen olmalıdır. Cousins, geese, month. Yəni, burada artıq aylar sözü, qazlar sözü, bir də əm uşağı sözü var. Əm uşağı, dayı uşağı bu şəkildə. E variantı, ona görə də burada doğru cavabdır, çünki bizdən cəm isim istəyir. Dördə baxırıq, choose a line of nouns, indi plural, yəni cəmdə olan isimləri göstərin. Hair, saç, təkdədir, scissors cəmdədir, tease cəmdədir, scissors qayçı deməkdir, tease diş deməkdir, dişlər deməkdir, tools sözünün cəmidir. Leaves, yarpaqlar, mice, siçanlar, photos, şəkillər, burada da yeni cəmdə hamısı, ona görə B variantı doğru cavabdır. Progress təkdədir, news təkdədir, polis sözü cəmdədir. Progress inkişaf, news xəbər, polis, polis. Money, pool təkdədir, trouser, şalvar cəmdədir, advice, məsləhət təkdədir. Watch, saatlar, months, aylar, luggage sözü yük sayılmayan isimdir. Ona görə də 4-də düzgün cavabımız bizim B variantıdır, Bakı, B variantı. 5-ə baxırıq, choose a line of nouns in the plural. Geese, bəli, cəmdir, çünki cəm istəyir bizdən baxaq. Shelves, letter. Letter sözü təkdədir, ona görə də bu variantı çıxırıq. Jeans, face, toys. Face sözü təkdədir, çıxırıq. Physics, trousers, oxen. Physics sözü təkdədir, çıxırıq onu da. Mice, progress, strawberry. Progress sözündən strawberry sözü təkdədir, ona görə də D variantını çıxırıq. Trousers, goods, clothes. Üçü də cəm olduğu üçün E variantı doğru cavabdır. Altıya baxırıq, choose a line of nouns in the plural, oxen, texts, shirts. Yəni, bu üçü də cəmdədir və A doğrudur. B-də child var, life var. C-də parrot təkdədir. D-də school təkdədir. Y-də isə box təkdədir. Ona görə də bizim düzgün cavabımız A variantıdır. Y-də isə tək isim istəyir bizdən. Polis cəmdədir, computer tək, tools tək, feet cəm, pupil tək, blouse tək, people, article, men, burada article sözü təkdədir,
person təkdədir, yəni şəxs, chair, stool, sofa, divan, üçü də təkdədir. Bizdən nə istəyir? Təksim istəyir, ona görə də D variantı doğrudur. Bizdən digər variantlarda police, feet, people və E variantında maaş sözü cəmdə olduğu üçün D variantını düzgün götürürük, singular istəyir bizdən. Təksim istəyir bizdən, feet, foot sözünün cəmidir, advice doğrudur, maaş sıçan sözünün cəmidir, luggage sayılmır, advice sözünün luggage sözü sayılmır, scissors həmişə cəmdə olan isimdir, qayçı deməkdir, information sayılmır, ona görə 2, 4, 6 doğru cavabdır, E variantı bizdən singular istəyir. Choose a line of nouns in the singular, yenə də təkdə olan istəyir. Woman sözü gördüyünüz kimi men yazılıb. Əgər bizim A hərfimiz olsaydı, o deməli tək olardı. Ona görə də A variantını çıxırıq, bizdən tək istəyir. Həm də polis sözü də cəmdə də orada. T sözü, tools sözünün cəmidir. Ona görə də B variantı çıxırıq. Sonra C variantında traffic, mouse, air, üçdə təksimdir. Ona görə C variantı doğru cavabdır. D variantında people var. Ona görə onu da çıxırıq. E variantında tees var, trousers var. Ona görə onları da çıxırıq. Deməli, düzgün variantımız bizim burada C variantıdır. Çünki bizdən tək istəyir. Yenə də bizdən təksim istəyir. Ona görə də biz təksimi seçək. Watch, clock, gate. Police, cattle, information. Polis sözü cəmdədir. Çıxırıq. Cattle həmişə cəmdədir bu ikisi. C variantında people sözü, close sözü cəmdədir. D variantında arms, carols cəmdədir. E variantında goods cəmdədir. Ona görə də cavabımız bizim A variantıdır. Çünki bizdən tək istəyir. 11-ci testə baxırıq. Yenə də cəm isim istəyir. Treaty, goose, oxen, people, news, stairs, tools. Deməli, burada goose sözü təkdə, treaty sözü təkdə, oxen cəmdədir, ox sözünün, öküz sözünün cəmidir, people cəmdədir, news təkdədir, yəni xəbər deməkdir, həmişə təkdə olan isim, yəni sayılmır, stairs pləkən deməkdir, cəmdədir, tools diş sözüdür, cəmdə deyil. Ona görə də bizim düzgün cavabımız burada 3, 4, 6-dır, 3, 4, 6 da B variantıdır. Baxaq indi digər testimizə. 12-yə baxaq indi. 12-də bizdən cəm isim istəyir. News sayılmır. Goods, mallar həmişə cəmdədir. Weather sayılmır. Pudding sayılmır. Tools, diş təkdədir. Stairs cəmdədir. Polis sözü cəmdədir. Ona görə də 2, 6, 7 doğru cavabımızdır. E variantı. Cəm isim soruşur bizdən. Money sayılmır, pull. Goose, qaz sözü təkdədir. Mice, sıçanlar cəmdədir. Doğru, bizdən istədiyi variantın biri budur. Jeans, cinsdir, həmişə cəmdədir, 400-dür. Advice, məsləhət sayılmır. Tees, tools sözünün cəmidir, ona görə 6 da düzdür. Wit, buğda deməkdir, sayılmır. Ona görə də düzgün cavabımız bizim 3, 4, bir də 6-dır, C variantı. Bax, 14-cüyə yenə də cəm isim istəyir. Yiz sözü qazlar deməkdir, quz sözünün cəmidir. Paper sayılmır, kağız kimi, amma dokument kimi sayılır, yenə də burada təkdir. Üçə baxırıq, trousers həmişə cəmdə olan isimdir. Measure ölçü sayılmır, yəni sayılır, amma burada təkdədir. Clothes cəmdədir, salt sayılmır, duz sayılmır. Deməli, 1, 3, 5 doğru cavabdır. 1, 3, 5 də D variantıdır. Yenə də tək isim istəyir bizdən indi. Deməli, baxırıq. Trousers, şalvar cəmdədir. Yəni, 1 çıxır. Progress, inkişaf tərəqi 2 doğrudur. News sayılmır, düzdür. Polis həmişə cəmdədir. Mice, mouse sözünün cəmidir, sıçan sözünün cəmidir. Ona görə 2 ilə 3 doğru cavabdır. Cəmdə olan isimləri soruşur. Knife, bıçaq təkdədir. Photos, şəkillər cəmdədir. Thieves, oğurlar cəmdədir. Bizdən nə istəyir? Cəm istəyir, amma knife sözü bu cərgəni pozur. Baby, təkdədir uşaq. Spectacles, ondan sonra ships,
Spectacles sözü tərəzidir. Tərəzi həmişə cəmdədir, ships cəmdədir. Baby sözü burada pozur. Scales tərəzidir, özürlə hesab edin. Scales tərəzidir. Həmişə cəmdə olan isimdir. Spectacles gözlük deməkdir, eynək deməkdir. Scales sözü də tərəzi deməkdir. O da həmişə cəmdədir. Burada səhvən tərəzi demişdim. Ona görə B variantında B variantı, baby sözü pozur. Person təkdir, information təkdir, trousers cəmdir. Food ayaq deməkdir, təkdir. Shelves rəflər cəmdir. Loaves batonlar cəmdir, amma bir dənə burada food sözü pozdu. Goods mallar cəmdədir. Feet ayaqlar cəmdədir. Camel dəvələr cəmdədir. Ona görə də E variantı doğru cavabdır. 17-yə baxırıq. Yenə də cəmdə olan isimləri soruşur. Deer maral sözünün təki cəmi eynidir. Yəni burada goods mallar cəmdədir. News burada pozur sıranı, çünki xəbərlər xəbər sözü sayılmır. Physics təkdədir, polis sözü cəmdədir. Polis sözü polis yəni həmişə cəmdə olan isimdir. Ox sözü təkdədir, oxsan olmalı idi cəmi. Glasses eynək burada artıq glasses sözü həm stəkanlar deməkdir. Bəzən glasses sözü eynək də demək olur. Ona görə C variantında glasses sözü cəmdədir. Clothes cəmdədir. Mice sözü cəmdədir. Clothes paltarlar. Mice sözü sıçan sözünün cəmidir. Ona görə də C variantı doğru cavabdır. Tease dişlər, goose qaz deməkdir. Təkdədir. Geese olmalıdır cəmi. Women cəmdədir. Qadınlar deməkdir. Amma goose sözü bu cərgəni pozur. Scissors qayçı, furniture mebel, business iş deməkdir. Furniture sözü ilə business sözü bu cərgəni pozur. Deməli, düzgün cavabımız bizim C variantıdır. 18-ə baxırıq. Choose a line of nouns in the plural. Cəmdə olan isimləri seçin. Jeans, feet, poultry. Üçü də cəm isimdir. Jeans, cinsdir. Feet, ayaqlar. Poultry, quşçuluq. Poultry sözünün quş əti mənası da var. Onu da xatırladım sizə. O sayılmır. Amma bu, burada artıq indi bu testlərdə sayılan ümumiyyətlə cəm kimi götürülür. Economics təkdədir, mice sıçanlar cəmdədir, goose qaz cəm təkdədir, geese olmalıdır cəmi. Oxen cəmdədir, news sayılmır, woman sözü təkdədir, qadın. Progress inkişaf deməkdir, men cəmdədir, kişi, tooth dişdir, tiz olmalıdır cəmi, bizdən cəm istəyir. Sheep tək cəmiyin olan isimdir, politics təkdədir, mouse sıçan təkdədir. Siyasət deməkdir, politik, C variantında. Deməli, bizim düzgün cavabımız burada nə istəyir? Plural istəyir. A variantı doğru cavabdır. Choose the line of uncountable nouns. Sayıla bilməyən isimləri seçin. Rice, düyü sayılmır. Sand, qum sayılmır. Passions sayılmır. Səbir deməkdir, passions. İndi bir dənə də bir söz deyim ki sizə, bu nuxuda kimi, yəni nuxud da içində olmaq, nuxud içində olmamaqla, yəni nuxuda kimi olan böyüklükdə o dənəvari olan maddələr sayılmır. Rice də sayılmır ona görə. Sand sayılmır, qum görsünüz dənələri xırdadır. River sözü sayılır, çay. Village, kənd sayılır. Hammer, çəkic sayılır. Heat, istilik, hotel sayılır. Match, kibrit qutusu kimi sayılır. İdman kimi yenə də orada da sayılır. Yəni, heat sözü burada artıq istilik, bir cəzində burada sayılmayan. Slice, dilim deməkdir, sayılır. Sponge, bir də bucket sözü, burada ikisi də sayılır. Cotton, pambıq sayılmır, language sayılmır, amma hand sözü əl sayılır. Bucket vedrə deməkdir, sponge isə süngər deməkdir. Bunlar süngər sayılmır, amma bucket sözü sayılır, vedrə, bu da vedrə pozur, bir də slice, dilim sözü pozur. Ona görə də bizim burada düzgün cavabımız A variantıdır. Rice, sand, passions, yəni düyü, qum, bir də səbir.
İndi baxaq görək. 20-də nə istəyir? 20-də də cəmizim istəyir. Polis cəmdədir. Ni diz deməkdir. Təkdədir. Case hal deməkdir. Və yaxud ref deməkdir. Sayılır, amma təkdədir. Physics sayılmır. Grass, ot sayılmır. Permission, icazə. Goods, mallar. Cheese sayılmır. Pendir. Gymnastics sayılmır. Athletics sayılmır. Yəni sayılmır deyərkən təkdədir. Mess qarışıqlıq deməkdir. Təkdədir. Chess artıq şahmat deməkdir. Bu idman adları sayılmır. Stairs pilləkənlər, shoes ayaqqabılar, cheese dişlər, Y variantı ismin cəm formasıdır. Baxaq indi 21-ci testimizə. 21-ci testimizdə bizdən sayılan isim istəyir. Juice sayılmır. Meyvə şirəsi, picture şəkil sayılır, tools diş sayılır, gold qızıl sayılmır, bowl kasa sayılır, money pool sayılmır. Ona görə də bizim burada 1, 4, 6 doğru cavabımızdır. 1, 4, 6 da deməli 1, 4, bir də 6. Bizim nə istəyir? Countable istəyir. Mən uncountable-ları seçdim. Countable isə 2, 3, bir də 5-dir. 2, 3, 5 sayılan isimlərdir. 1, 4, 6 sayılmayan isimlərdir. B variantı bizdən countable soruşduğuna görə doğru cavabdır. 22-yə baxırıq. Choose countable nouns. Yenə də sayıla bilən isimlər seçin deyir. Sayıla bilənlər burada pudding, pudding bildiyimiz sayılmır. Melon, yemiş. Foot, ayaq. Water, su. Case, ref və yaxud hal. News, xəbər deməkdir, sayılmır. Deməli, burada bizim cavabımız yemiş, ayaq və ref. 2, 3, 5 doğru cavabımızdır. Çünki bizdən countable istəyir. D variantı doğru cavabdır. Düzgün variantı seçin. A piece of advice düzgündür. Advice sayılmadığına görə 10 qabanda biz nə müəyyən miqdar sayı 2, 3, 4, 5 falan, nə də article işlədə bilmərik. Ona görə 2 ilə 3 səhvdir. 1 ilə 4 doğru cavabdır. O da D variantıdır. A piece of furniture doğrudur. Some furniture doğrudur. Sayılmadığına görə biz buna müəyyən miqdar sayı və artikl işlədə bilmərik. Ona görə 3 ilə 4 səhvdir. 1-2 doğru cavabdır. 1-2 də B variantıdır. Sayıla bilməyən isimləri seçin deyir. Potato sayılır. Head baş sayılır. Jacket pencək sayılır. Joy, a magazine. Forest. Forest də sayılır, məqəzin də sayılır. Jurnal. Hand, əl. Art, incə sənət. Street, küçə. Yəni, burada hand ilə street sayılır. Happiness, xoşbəxtlik. Freedom, azadlıq. Peace, sülh. Üçü də sayılə bilməyən isimlərdir. Doctor, həkim. Machine, yəni maşın. Harm, zərər, ziyan. Burada doktor sözü sayılır, machinery sözü sayılır, amma bağışlayın, machine sözü sayılır, amma machinery sözü sayılmır. Ona görə də burada pozan bir dənə bizə non-countable istəyir, ona görə də doktor ilə machine sözünü götürmürük, harm sayılmayandı. D variantı doğrudur, çünki üçü də sayılə bilməyən isimlərdir. Bizdən yenə sayılə bilməyən isim soruşur 26-da, light, işıq. Sayılmır. Map, xəritə sayılır. Toy, oyuncaq sayılır. Light sözü, yəni lampa mənasında və yaxud traffic light deyərkən orada sayılır. Amma normalda işıq mənasında sayılmır. Water sayılmır. Ay, göz sayılır. Shirt, köynək sayılır. Blood, qan sayılmır. Butter, kərəyağı sayılmır. Perfume, ətir sayılmır. C variantı doğru cavabdır. Age, yaş sayılır. Answer, cavab sayılır. Army, silah, o da sayılır. Deməli, Y variantında cotton, pambıq sayılmır. Kitchen, mətbəx sayılır. Bottle, butulka sayılmır. Sayılır, sorry. Deməli, Y-də yalnız cotton sayılmır. D-də yalnız, deməli, D-də hamısı sayılır. S-də üçü də sayılmır, C variant doğru cavabdır. B variantında water sayılmır. A variantında da light həm sayılır, həm sayılmır. Deməli, C variantı doğru cavabdır.
Cəmdə olan isimləri seçin deyir. Yəni burada hansı isim cəmdədir? Glass təkdədir, şüşə. Good smalllar həmişə cəmdədir. Grass ot sayılmır. Progress inkişaf tərəqi sayılmır. Closest cəmdədir. Jeans cəmdədir. 2 5 6 doğru cavabdır. 2 5 6 da A variantıdır. Bizdən plural istəyir. Sonra baxaq 28-də yenə də plural istəyir. Cəm istəyir. News sayılmır. Çıxdıq onu. Money sayılmır. Onu da çıxdıq. Hostess sözü sonu 2 dənə isimlə bitirsə deməli tək isimdir. Ona görə də 2-ni də çıxırıq. Qalır police, stairs, trousers. 4 5 6 doğru cavabdır. C variantı. Choose an uncountable nouns. Sayıla bilməyən isimləri seçin. Sayıla bilməyən isimlər burada. Glue, clay. Clay sözü sayılmır. Sonra E hava sayılmır. Bread çörək sayılmır. 3, 5, 6 doğru cavabdır. A variantı doğru cavabdır. Ox öküz sayılır. Flower gül sayılır. Mouse siçan sayılır. Ona görə də bizim cavabımız 3, 5, 6-dır. A variantıdır. İndi baxaq. Hand, el sayılır. Bizdən sayıla bilməyən isim istəyir. Hand, el sayılır. Batəkər ayağı sayılmır. Fuel, yanacaq sayılmır. House, ev sayılır. Cheese, pendir sayılmır. Bus, avtobus sayılır. Deməli, düzgün cavabımız bizim 2, 3, 5. 2, 3, 5 də D variantıdır. 2, 3, 5 D variantıdır. Ancaq 1, 4, 6 sayılır. Sonra baxırıq 31-ə. 31-də cəm isim istəyir bizdən. News xəbər sayılmır, good smalllar həmişə cəmdədir. Economics təkdədir, money sayılmır. Choose diş təkdədir. Mice siçan sözünün cəmidir, cəmdədir. Children cəmdədir, fruit meyvə sayılmır. Ona görə də bizim cavabımız 2, 6, 7 A variantı doğru cavabdır. Choose a sentence with a noun in the plural. Elə bir cümlə seçin ki, içində cəm isim olsun. Baxaq, birinci cümlədə isim nədir? Note, diary, son. Üçü də təkdədir. İkinci də women sözü cəmdədir, men sözü cəmdədir. Deməli, iki doğrudur. Map sözü isimdir, təkdədir. Üçdə, ona görə üçü çıxırıq. Və ümumiyyətlə, bir dənə səhvi taparkən, bir dənə səhvi dəqiq bilirsinizsə, o variantı aşağıda çıxın. Məsəl üçün, 3-də map sözü təkdədir. Üçlü cavabları çıxırıq. Deməli, A-nı çıxırıq, Y-ni çıxırıq, S-ni çıxırıq. Qalır B ilə D variantı. B ilə D variantının arasında qalırıq. İndi B ilə D variantına görə 4-ə də baxırıq. Box sözü görsünüz cəmdədir. Toys cəmdədir. Deməli, bizdən istənilən cavabın biri budur. Baxırıq 5-ə. Apple sözü cəmdədir. İsim olan var. İsimləri seçirik. İsmin görə hansında cəmdir. 5-də də Apple sözü cəmdədir. Deməli 5 doğru cavabdır. Ancaq 6-ya baxırıq. Child isimdir, təkdədir. Ball isimdir, təkdədir. Yard isimdir, təkdədir. Düzdür, burada yard sözü zərf kimi verilibdir, yəni yer zərfi kimi. Amma yard isimdir də isim zərflik funksiyasında istifadə oluna bilər. Ona görə də 3-ü də verilib, 3-ü də deməli təkdədir. 6-nı da çıxırıqsa deməli qaldığında deməli 2, 4, 5 doğru cavabımız D variantı doğrudur. Baxaq indi 33-ə. Təkdə olan isimləri soruşur. People sözü cəmdədir, pen friends cəmdədir, glasses cəmdədir, ondan sonra sportsman cəmdədir, polis cəmdədir, goods cəmdədir, men servants cəmdədir. Ona görə də bizim cavabımız anxiety, information, benefit. Anxiety həyəcan, narahatlıq deməkdir. Information məlumat. Benefit isə xeyir, yəni nəsə bir şeydən xeyir gəlirsə buna benefit deyilir. Əlavə gəlir mənasında. 34-də baxırıq. Plural istəyir bizdən, cəm istəyir. Əvvəlcə biz təkləri çıxırıq. Deməli, progress sayılmır. Sonra onu çıxdıq. Fit təkdədir. Onu çıxdıq. Needle, deməli, needle sözü iğnə deməkdir. O da təkdədir burada. Sancaq iğnə deməkdir. Sonra news sayılmır, çıxdıq onu da. Goose təkdədir, onu da çıxdıq. Deməli, düzgün cavabımız bizim. Sportsman, clothes,
Closes bir de cheese. A variantı doğru cevabdır. Sayla bilən isimler istəyir 35-də. Deməli, sayla bilən isimler hansılardır? Traffic sayılmır, traffic. Captain, kapitan sayılır. Tools, diş sayılır. Rose, qızılgül sayılır. Peace, sülh sayılmır. Information, məlumat sayılmır. Watch, saat sayılır. Ship, qoyun sayılır. Love, sevgi sayılmır. Refugee, qaçqın sayılır. Sack, torba, yəni torba və yaxud meşok, torba sayılır. Swan, ququşu sayılır. Child, uşaq sayılır. Ox sayılır. Peace, sülh deməkdir, sayılmır. İndi baxaq burada hansı düzgün cavabımız. Bizdən sayıla bilən istəyir. Qaçqın, tor, yəni çuval, bir də ququşu. D variantı doğru cavabdır. A variantında pozan traffic, B variantında peace və information. Bu peace sözü parça deməkdir. Bu sayılır. Sülh sözü sayılmır. Bu parça deməkdir. Parça hissə. A piece of advice məsələn. Burada information sözü pozur. C-də olur love sözü pozur. E-də isə sülh sözü pozur. B variantındakı hissə parça deməkdir. E variantındakı isə sülh deməkdir. Peace. Ona görə də D variantı bizdən istənilən cavabdır. Onu saxlayırıq. Doğru cavab D variantıdır. İndi də cəm istəyir 36-da. Giz cəmdədir, news sayılmır. Goods cəmdədir, mice cəmdədir. B variantı doğru cavabdır. Foot ayaq sözünün təkidir. Trousers şalvar cəmdədir. Mathematics riyaziyyat təkdədir. Grass ot sayılmır. Teeth dişlər, phonetics fonetika sayılmır. Tiz amma cəmdədir. B variantı doğru cavabdır. Choose a line of nouns in the singular. Təkdə olan isimləri deyin. Seçin. Meat, ət sayılmır. Food, ərzaq. Traffic, yenə də sayılmır. Traffic deməkdir. Money sayılmır. Mice cəmdədir. Sıçan sözün cəmdir. Coffee sayılmır. Wealth, mülk, yəni var dövlət deməkdir, polis cəmdədir, tidiness, darlıq, təmizlik, sorry. Ona görə də C variantında tidiness sözü təkdədir, amma polis cəmdədir, B variantında maaş cəmdədir, bizdən tək istəyir, D variantında oxsun cəmdədir, statesman cəmdədir, E variantında trousers bir də trousers cəmdədir, country ölkəsi təkdir, flour və un təkdədir. Deməli, düzgün cavabımız bizim. Bizdən singular istədiyi üçün money, bu hissə, orada mice var. Meat, food, traffic, üçü də təkdədir, ona görə A variantı doğru cavabdır. B-də mice pozur, C-də polis pozur, D-də statesman, bir də oxsun pozur, E-də isə trousers pozur. Ona görə də A variantı doğru cavabdır. Bizdən yenə sayıla bilən isim istəyir. Glass, şüşə sayılmır. Train, qatar sayılır. Furniture, mebel sayılmır. War, müharibə, ondan sonra season, fəsil sayılır. News, xəbər sayılmır. Hen, war sözü müharibələr kimi sayılır. Bəli, war. Hen, toyuq sayılır. Potato, kartof. Bütöv halda sayılır, amma doğranı da sayılmır. Enemy düşmən sayılır. Ondan sonra meadow, çəmən. Horse, at sayılır. Advice sözü sayılmır. Farm, firma, information, məlumat sayılmır. Work sayılır. Bizdən nə istəyir? Sayıla bilən isimlər istəyir. Ona görə də C variantı doğru cavabdır. Hen, potato, enemy. Sayıla bilən isimlər istəyir 39-da. Plant, bitki, zavod, bitki, fabrik mənasında sayılır. Ship sayılır. Shelf, raft sayılır. Planet sayılır. Ball, top sayılır. Air sayılmır. Deməli, ikini çıxdıq. Üçdə soup sayılmır. Carpet, gəvə sayılır. Train, qatar sayılır. Plum, gəvalı sayılır. Boat, qayıq sayılır. Sand, qum sayılmır. Companion
family, team. Üçü de sayılır. Deməli bizim düzgün cavabımız burada. Bir və beşdir. Bir ilə beş də C variantıdır. İki də pozdur. Üç də pozdur. Sub. Dörd də pozdur. Send. Deməli bir ilə beş doğru cavabdır. Choose a line of uncountable nouns. Söylə bilmən isimlər istəyir bizdən. Grape üzüm sayılır. Cotton sayılmır. Pambıq. Limon sayılır. Bütöv halda. Salt, duz sayılmır. Forest, meşə sayılır. Time, vaxt mənasında sayılır. Dəfə mənasında sayılır. Vaxt mənasında sayılmır. Dəfə mənasında sayılır. Cəm, mürəbbə mənasında sayılır. Tıxac mənasında, mürəbbə mənasında sayılmır. Tıxac mənasında sayılır. Sugar sayılmır. Şəkər. Tie, qalstuk və yaxud qaytan sayılır. Ink, çirnel boy, sayılmır. Baby, uşaq sayılır. Life, həyat. Sayılmır. Bread, çörək, advice, məsləhət, progress, inkişaf, üçü də sayılə bilməyən isimlərdir. Y variantı doğru cavabdır. 41-ə baxırıq, yenə də sayılə bilməyən isim soruşur bizdən. Garbage, tullantı, sayılmır. Volunteer, həvəsli, yəni volunteer sayılır. Help, kömək, bəzən həm sayılır, həm sayılmır bu müəyyən kontekstə uyğun olaraq. A variantında deməli bizim uncountable istəyir. Volunteer sözü sayılır. Volunteer. Eya sayılmır. Luggage yük sayılmır. Silver gümüş sayılmır. B variantı doğru cavabdır. C variantında peace sülh sayılmır. Envelope zərf, məktub zərfi sayılır. Cap fincan sayılır. Food ərzaq, tree ağac sayılır. War müharibə sayılır. Machine sayılır. Station stansiya sayılır. Sky səma deməkdir. Deməli bizdən nə istəyir? Uncountable, air, luggage, silver. B variantı doğru cavabdır. Sayılə bilməyən isimləri seçin deyir. Burada heart sözü A'da pozur. Ürək deməkdir. Sayılır. Cousin sözü pozur. Water sayılmır. Track is, yəni məsəl üçün hansısa da bir heyvanın izi sayılır. Cloud, bulud sayılır. Light, işıq mənasında sayılmaya bilər, amma toy var burada, oyuncaq sayılır. Goose, qaz sözü sayılır. Age, yaş deməkdir. Answer, cavab deməkdir. Army, yenə də üçü də sayılır. Business, traffic news. Business, iş. Traffic, yəni traffic. News isə xəbərlər, üçü də sayılmır. 40-cə baxırıq, sayılə bilməyən isimlər istəyir. Sentence, cümlə sayılır. Movement, hərəkat. Child, uşaq, bizdən sayılə bilməyən istəyir. Apple, alma sayılır. Milk, süd sayılmır. Sea, dəniz sayılır. Tomato, pomidor, yumru formada sayılır. Doğranında sayılmır. Sugar sayılmır. Foreign, xarici sayılır. Weather, hava sayılmır. Hill, təpə sayılır. Lake, çay sayılır. Göl sayılır. Music, musiqi, bread, çörək, money sayılmır. Y variantı doğru cavabdır. Sayılə bilməyən isimlər istəyir. Hobby, journal, chalk. Jurnal sözü sayılır. Hobby sözü sayılır. Progress, furniture, permission. Progress, furniture, permission. Üçü də sayılmır. Progress, inkişaf, furniture, mebel. Permission isə icazədir, sayılmır. Nail, dırnaq bir də mıxca mənasındadır. 3 sayılır. Plane, təyyarə sayılır. Laptop sayılır. Milk, süd, play, oyun. Kettle, çayda, qazan deməkdir. Bunlar deməli kettle də sayılır, play də sayılır. Health, sağlamlıq. Kindness, yaxşılıq. Music, musiqi deməkdir. Hope, ümid, arzu. Dream, yenə də o da eyni mənadadır. Bottle, butulka sayılır. Bizdə nə istəyir? Uncountable nouns. Sayılə bilməyən isimlər isə burada 2 sayılmır. Bir də health, kindness, music. 3-ü sayılmır. Demək 2 ilə 5 burada doğru cavabdır. Cavab Y variantıdır. Baxaq indi 45-ə. Cəmdə olan isimlər istəyir. Money, həmişə sayılmır. Money, advice sayılmır.
he silence almen forması var. Tük mənasında, saç mənasında falan. Scissor sözcüğümdədir. Cheese sözcüğümdədir. Progress inkişaf sayılmır, news sayılmır ama polis sözü sayılır. Bizden cəm istəyir. Closes cəmdədir. Oxen cəmdədir. Jeans cəmdədir. D variant doğru cavabdır. Y variantında isə ləqiş sözü pozur. O da yük deməkdir. Sayılmır. Bax, indi 46-ya. Sayılə bilən isimləri soruşur. Mücərrəd söz, idea sözü sayılır. Track is sayılır. Cotton, pambıq sayılmır. Glory, meat, house. Meat pozdu. Mountain, dağ. Diligence, çalışqanlıq. Salt sayılmır. Degree, dərəcə. Language, dil. Part, hissə. Pound sayılır. Umbrella sayılır. Sugar sayılmır. İndi bizdən nə istəyir? Count bulunaz. Language sözünün tərkibində olan dillər sayılmır, amma language sözünün özü sayılır. Degree, dərəcə sayılır. Part sayılır. Ona görə də D variantı 46-cı testdə doğru cavabdır. A variantında cotton, B variantında meat, C variantında salt bir de diligence, Y variantında isə sugar sözü pozur. 47-ci testə baxırıq. Bizim sayılə bilməyən isim istəyir. A variantında soup, cheese, pendir, body, bədən, sayılır body. Ona görə də A variantını çıxırıq. Loaf, baton, deməli bu sayılır. Church, kilsə sayılır. Root, kök sayılır. Ona görə də bu variantda keçirik. Juice, meyvə şirəsi, tribe, qəbilə, food. Burada juice, deməli tribe, qəbilə sayılır. Rubbish sayılmır. Zibil, yəni tullantı deməkdir. Money, bağışlayın. Honey sayılmır, bal. Sadness sayılmır. Salt sayılmır. Soap sayılmır. Tailor, dərzi sayılır. Ona görə də D variantı bizdən istənilən cavabdır. Uncountable nouns istəyir. Ona görə də 47-də D variantıdır. 48-ə baxırıq indi. Tək isim istəyir bizdən. Tribe qəbilə, trousers, şalvar cəmdədir. Tease cəmdədir, diş sözünün cəmidir. Sportsman sözü cəmdədir, idmançılar deməkdir. Women sözü cəmdədir, qadınlar. Feet, foot sözünün cəmidir, ayaqlar deməkdir. People cəmdədir, geese cəmdədir. Male və news bizdən istənilən cavabdır. Y variantı, male məktub, news xəbər, Y variantı doğru cavabdır. 49-a baxırıq. Choose a line of nouns as a plural. Cəmdə olan isimləri soruşur. A variantında knife təkdədir. Bıçaq. B variantında baby təkdədir. Person təkdədir. C variantında information sayılmır. D variantında food təkdədir. Ayaq deməkdir. Shelves, rəflər cəmdədir. Tease, Y variantında doğrudur. Bizdən istənilən cavabdır. Oxen də öküzlər mənasında Y variantı. Bizdən istənilən cavabdır, ikisi də cəmdir, doğru cavabdır. Baxırıq 50-ci testimizə, yenə də bizdən cəm isim soruşur. Mice təkdədir, cəmdədir, sıçan sözünün cəmidir, feet cəmdədir, closes cəmdədir. A variantı bizdən istənilən cavabdır. İndi baxıq digərlərinə. Page səhifələr, heroes, qəhrəmanlar, progress artıq burada təkdədir. Sonu SS ilə bitən, 2 dənə S ilə bitənlər təkdir. Potatoes, leaves, our. Our sözü təkdə olduğu üçün biz bu variantı da götürmürük. Seaman, gates, ox. Ox burada. Gates, darvazalar deməkdir. Ox isə öküz sözünün təkidir. Contests, physics, geese. Burada physics sözü təkdədir. Ona görə də bizdən istənilən cavab A variantıdır. 51-ə baxırıq. Choose a line of nouns in the plural. Cəmdə olan isimləri seçin. Jeans, jeans təkdədir. Hostess, ev sahibəsi təkdədir. Children cəmdədir. People cəmdə, countries cəmdə, letters cəmdə.
B variant doğru cevaptı. Identity yani identity card şahsiyet vəsiqəsini deyilir. Yani burada identity müəyyənləş deməkdir. Trousers şalvar cəmdədir. Ship təki cəməyin isimdir. Evenings gecələr. Wives track track sözü burada pozur. İz deməkdir, çığır deməkdir. Geese cəmdədir. Shelves cəmdədir. Face, üz, təkdədir. Ona görə də bizim düzgün cavabımız burada B variantıdır, 51-də. 52-yə baxırıq indi. Choose a line of nouns as a plural. Cəmdə olan isimləri seçin. Advice, məsləhət sayılmır. Watch, saatlar olsa adı, saatları sayılır. Cəmdədir. Guess, təkdədir. Guess sözünün özü sayılır, amma tərkibi sayılmır. Məsəl üçün, oxigen falan sayılmır, amma gəz sözünün özü sayılır. Close cəmdədir. News sayılmır. Gates dalrazalar cəmdədir. Money sayılmır. Place yerlər sayılır. Cəmdədir burada. Teeth dişlər cəmdədir. Hair saç. Oxen öküzlər cəmdədir. Oil yağ sayılmır. Bizdən cəm istəyir. Trousers people mice. Bizdən istənilən cavabdır. Y variantı doğru cavabdır. 53-ə baxırıq. Bizdən sayıla bilən isim istəyir. Baxaq indi. Variantlardan sayılmayanları çıxaq. Mustard. Xardal sayılmır. Traffic sayılmır. Luggage sayılmır. Sonra toothpaste. Maç 2. Onun. Tubik yox. 2 sayılmır. Deməli, burada bottle olur, butulka, merchant, tacir, brush, şotka, fırça. Bizdən sayıla bilən istəyir, Y variantı doğru cavab 53-də. 54-də baxırıq, görürsünüz burada itiz var. İtiz olduğu üçün biz cəmləri çıxırıq. Məsəl üçün, saat sözünü çıxırıq, üçüncünü çıxırıq. Bir də ikini çıxırıq. Pieces var orada. Çünki bilirsiniz ki, oftan əvvəlki ilə uzlaşır. Ona görə ikini çıxırıq. Üçdə də sides olduğu üçün çıxırıq. Çünki belə bunları qoysaq orada, yəni boşluğa, orada they are olardı. It is yox. Ona görə də 1 ilə 4 doğru cavabdır. Cavab A variantıdır. Keçək 55-ə. Yenə də it is var. Ideas sözünü çıxırıq. They are olardı it is-in yerində. Story sözü sayılır. Ona görə də an interesting story olardı. Ona görə B variantı çıxdı. Tasty porridge. Bu doğru cavabdır. C variantı doğrudur. Amma D variantı səhvdir. Çünki cəm mürəbbə mənasında sayılmır. Amma tıxac mənasında sayılır. Burada da şirin tıxac deyə bilmirik. Şirin mürəbbə deyirik. Yəni şirin cəm deyirik. Ona görə də D variantı səhvdir, çünki artikl istifadə olunubdur, o sayılmır. Fat deer sözündə isə fat kök marallar deməkdir. Deer sözü burada artıq tək, əgər orada E artiklı olsaydı, biz biləcəkdik ki, bu təkdir. Amma gördüyünüz kimi artikl yoxdur, deməli deer sözü orada cəmdədir. Ona görə də cəm olanlara orada olmalıydı, they are. A ilə Y üçün orada olmalıydı, they are. B variantında artikl olmalıydı, D variantında artikl olmamalıydı. Ona görə C variantı doğru cavabdır. There was olduğu üçün biz burada deməli təkləri istifadə edəcəyik. News sözü sayılmır. A piece of news deyə bilərik. A piece yox. There a piece of news, o da there was, orada was xəbərdir. Ona görə ondan uyğun gəlməz. Ona görə bir səhvdir. Some news deyə bilərik. Əgər some-dan sonra sayılmayan isim olursa, xəbər tək ola bilir və 2 doğru cavabdır. A good news deyəmək, çünki news sözü sayılmır. A piece of news doğru cavabdır. Two pieces of news olmalıdır birinci, yəni 5-dəki. Two pieces of news olmalıdır, yəni piece sözü two ilə uzlaşmalıdır. Ancaq orada, o zaman da belə olsa belə variant. There was yazılıb orada, there was, yəni biz ona two piece deyə bilmirik, çünki tək tələb eləyir. There was
They is plus taksim sonra cem gelse de olar. They were plus they were they are plus cem isim sonra tek gelse de olar. Yani burada bizim düzgün cevabımız 2 ile 4'tü çünkü onlarla uzlaşır. Yani they was diyebiliriz. 2 ile 4 doğru cevaptır. 2 ile 4 de B variantıdır. Tek olan isimleri soruşur. Deməli war, news, fit, fit cəmdədir. Gəlin cəmləri çıxaq. Fit cəmdədir, ayaqlar. Mice cəmdədir, cattle cəmdədir D variantında. E variantında, Y variantında isə poultry sözü cəmdədir. Quşçuluq deməkdir. D variantındakı cattle sözü həmişə cəmdədir. Mal qara deməkdir. A variantı doğru cavabdır. B variantında da fit, ayaqlar cəmdədir. A variantı doğrudur. Choose a line of nonsense singular. Yenə də bizdən tək istəyir. Gəlin cəmləri çıxaq. Deməli, B variantında mice var. C variantında scissors var. D variantında saxlayırıq. Y variantında poultry var. A variantında isə gifts var. Ona görə bizim doğru cavabımız penny, politeness, bir də lifti, leaf. D variantı ona görə də doğru cavabdır. Leaf yarpaqdır, politeness, ali cənablıq və yaxud zəriflik, yəni penny isə qəpikdir, yəni bu pul vahididir. Ona görə də 58-də doğru cavabımız bizim oldu D variantında. Doğru cavabımız D variantıdır. 59-a baxırıq indi. Bizdən düzgün cavab istəyir. The Browns brought a wonderful. Baxın, E artiklı var. Furniture sözü sayılmır. Ona görə də A variantını çıxırıq. Pieces sözüyle biz cəmdədir deyə E artiklı istifadə edə bilmərik. Verilmiş cümlədə E artiklı var. Ona görə B variantını çıxırıq. C variantında doğru cavabdır. Bought a wonderful piece of furniture doğrudur. Bu furniture sözünə oradakı a piece sözünün aidiyyəti yoxdur. Yəni E artiklının aidiyyəti yoxdur. Hərəsi of-un bir tərəfindədir. Çox adam bunu qarışdırır. Deyir ki, furniture sözü ilə niyə artikl işlədilir? Furniture of-un bir tərəfindədir. Piece sözü bir tərəfindədir. Ona görə of-dan, of arada kəsir. O artikl piece sözünə aiddir. Ona görə C variant doğru cavabdır. Furniture sözü sayılmır, cəmlənməz və orada cəmlənməsə belə uyğun gəlmirdi. Çünki verilmiş cümlədə artikl var. Y variantında isə pieces var yenə, həm də furniture sözünü cəmləyiblər. Ona görə də Y variantı da səhvdir. Pieces sözü ilə E artiklı uyğun gəlmir. Furniture sözü cəmlənməz. Ona görə də burada doğru cavabımız C variantıdır. 60-a baxırıq. It was such a useful E artiklı var. Information sözü sayılmır, artiklına işlənməz. Olmalıdır, piece of information və B variantı uyğun doğru cavabdır. Pieces olmaz, çünki orada artikl var verilmiş cümlədə. Artiklından pieces olmaz. Information sözü sayılmır, cəmlənməz. Yenə də pieces of information hətta information sözündə cəmləyiblər. Information sözü cəmlənməz heç vaxt, ona görə də E variantı da səhvdir. Bizim düzgün cavabımız burada a piece of information, a useful piece of information deməli. B variantı doğru cavabdır. 61-ə baxırıq. Advice sözü sayılmır. Ona görə də müəyyən miqdar sayıla işlənə bilməz. Ona görə D var, bir səhvdir. A spoon of sugar düzdür. A pair of shoes düzdür. Several sözündən sonra həmişə cəm isim tələb edir. Several bars of chocolate olmalıdır. Çünki several-dan sonra cəm isim olmalıdır. Bar sözü orada artıq cəmlənməlidir. Several bars of chocolate. Eyni ilə də a few bars of chocolate olmalıydı. Çünki a few-dan sonra da cəm isim gəlməlidir. Bars olmalıydı. Ona görə 4-dən 5 səhvdir. Amma 2 ilə 3 düzdür. Bir də advice sözü müəyyən miqdar sayıla işlənməz. Çünki sayılmır. 2 ilə 3 doğru cavabdır. 2 ilə 3 də A variantıdır. 62-yə baxırıq. There is information that will interest anybody, everybody. Information sözü sayılmır. There is-lə verilibdir. There is-lə verildiyi üçün biz two pieces sözünü avtomatik çıxır. Yəni, üç çıxır.
There is a piece of information deyə bilərik, bəli, düzdür. Some information, düzdür. Some-dan sonra çünki həm sayıla bilən isim gəlir, cəm, həm də sayılmayan isim gəlir. Dördə baxırıq. A good information deyə bilmərik, çünki information sözü sayılmır. Ona görə də artikl orada artıqdır, sildi onu. Beşdə isə several gəlir, several-dan sonra isə həmişə cəm isim işlənir. Ona görə 1-lə 2 doğru cavabdır, B variantı doğrudur. Baxaq indi digər testimizə. A piece of advice doğrudur. A slices deyə bilmərik, a slice of limon deməliyik. Ya da slices of limon. Ona görə də iki səhvdir, slice olmalıydı. Two information deyə bilmərik, information sayılmır. Onun qarşısında müəyyən miqdar sayı işlənməz. Some pieces of pieces of furniture deyə bilərik, doğrudur. Beşdə isə drop sözü sayılır, few ilə işlənir. If you-dan sonra da cəm isim gəlməlidir. A few drops of water deməliyik. Ona görə də 5 səhvdir. Düzgün cavabımız bizim burada 1-lə 4-dür. 1-lə 4 də D variantıdır. 64-də baxırıq. A slice of lemon düzdür. A piece deməliyik. A piece of music deyərdik. Piece sözü cəmdə olarkən niyə artikl işlədək onunla? Ona görə də 2 səhvdir. Some bottles of milk. Some-dan sonra sayılan isim gəlirsə cəmdə, sayılmayan isim gəlirsə sayılmır, yəni təkdə olur. Ona görə də 3 doğrudur. Five advice deyəməri, advice sözü sayılmır, qarşısında müəyyən miqdar sayı işlənməz. If you-dan sonra cəm isim gəlir, sex sözü orada cəmlənməliydi, sexsiz olmalıydı. Ona görə də 5-dir səhvdir. Deməli, doğru cavabımız bizim 1, 1 də 3-dür, 1, 3 də D variantıdır. 65-ə baxırıq. Piece of music doğrudur. Cəm də verilə bilər. A number of traffic inspectors. Düzdür. A number of-dan sonra cəm isim işlənir. A loaf deyəməri, çünki loaf sözü cəmdədir. A loaf of bread deyə bilərik. A loaf sözü cəmdədir, artikl-dan işlənməz. A number of watermelon. A number of-dan sonra cəm isim gəlir. Watermelons deməliyik. Two-dan sonra sayılan isim gələrsə, onu biz cəmləndiririk. Two slices of cheese olmalıydı. Ona görə də bizim düzgün cavabımız burada 1-lə 2-dir. 3-də a loaf of bread olmalıydı və yaxud loaves of bread, a artiklsiz. 4-də a number-dan sonra cəm isim gəlir, watermelon cəmlənməliydi. Two müəyyən miqdar sayıda özündən sonra cəm isim tələb edir. Ona görə də 5 səhvdir. 1-2 doğru cavabdır, A variantı. Baxaq. Gəlsə 66-cı testə baxaq. 66-cı testə bizdən düzgün variant istəyir. Deməli, choose a correct variant. Düzgün cavabı seçin. A bunch of bananas olar. Cəmdə olar banan sözü. Çünki salxım deyir. Bir salxımla, yəni bir dəstə salxım olarkən bir dənə banan olmaz. Ona görə bananas olmalıydı. Piece of glass. Şişə parçaları düzgündür. A number of rice sacks. Doğru cavabdır. Yəni ki, düyü kisələri. Çoxlu düyü kisələri. A lumps of sugar deyə bilmərik. Lumps sözü təkdədirsə, onun qarşısında artikl olmaz. Olmalıydı. A lump of sugar və yaxud lumps of sugar. Artiklsiz. Two boxes of chocolate olmalıydı. Two miqdar sayı var. O birdən çoxdursa da isim sayılan isim cəmlənir. Ona görə də burada cavabımız 2 ilə 3-dür. C variantıdır. We have got two informations. Olmaz. Information sözü sayılmır. We have got a piece of information olardı. B variantında piece sözü sayılır. Artikelsiz olmaz. C variantında a piece of informations. Information sözünün cəmlifləri olmaz. We have got two pieces of information, doğrudur. Y variantında isə a new information olmaz, information sözü sayılmır. İndi keçirik digər testə. Deməli, 67-də oldu two pieces of information. 68-ə baxırıq. It is var burada. It is var deyə biz burada cəmi götürə bilmərik, məsələn. Y variantını götürə bilmərik, seni götürə bilmərik. Çünki they are olmalıydı onların olmağı üçün. Fish sözü təki cəmi bir isimdir. Bilginə verilirsə də böyük balıqlar deməkdir. Bu baxımdan seni yeni çıxıb,
Bir də fearless policeman deyir isə də, burada men sözü cəmdə deyə, they are olardı. Ona görə də itiz yox, they are olardı. Ona görə den də çıxırıq. Qalır A ilə B. Advice sözü sayılmır. Ona görə də advice, advice deyə bilmərik. Ona görə də B variantı, important information doğru cavabdır. What important information it is. Bu şəkildə doğru cavabdır. Choose the correct variant, düzgün cavabı istəyir. A plate of soup deyə bilmərik. Ya deyirik a plate of soup, ya da deyirik a plate of soup. Several slices of lemon, yəni ki, çoxlu dilim limon. B slice, düzdür B. C variantında two slices of lemon olmalıdır. D variantında several-dan sonra cəm isim işlənir, loaves olmalıydı. Y variantında a few-dan sonra cəm isim işlənir, bowls olmalıydı. Ona görə də cavab burada B variantıdır. I have bought this year. A few furniture deyə bilmərik. A few cəm isimdən işlənir, sayılan cəm isimdən. Ona görə də variantı olmaz. Ən azı furniture deyə bilmərik. Ən azıdan sonra sayılan tək isim gəlir. A furniture deyə bilmərik. Furniture sözü sayılmır. Many furniture deyə bilmərik. Çünki many-dən sonra sayılan cəm isim gəlir. A few pieces of furniture deyə bilərik. Çünki bir neçə parça mebel deməkdir. Yəni mebel sözünə bunun heç yaxın, yəni onun a few pieces hissəsi ilə onun əlaqəsi yoxdur. Of kəsib aranı. Ona görə də Y variantı a few aiddir pieces sözünə. Ona görə də Y variantı doğru cavabdır. Baxırıq indi 71-ə. 71-də choose a line of uncountable nouns. Sayılı bilməyən isimlər istəyir. Permission, icazə, meet, at, think, object, əşya. Əşya sayılır, things deyə bilirik. Postcard, idea, wall. Hamısı sayılır. Beauty, gözəllik, impression. Impression sayılan mücərrət isimdir. Guest, qonaqdır. Yəni, ona görə də bu variantı da çıxır. Bizdən uncountable noun istəyir. Citizen, wheat, fish. Citizen sözü hər hansı bir yerdə olan əhaliyə deyilir, yəni vətəndaş. Wheat düyüdü, buğdadır, sayılmır, amma fish sözü sayılır. Soap, pollution, knowledge sözü sözləri sayılmır. Sabun, çirklənmə, bir də bilik. Y variantındakılar sayılmır, ona görə də Y variantı doğru cavabdır 71-də. 72-yə baxırıq, choose a line of plural nouns, cəm isimlərin cərgəsini seçin. Money sayılmır, gymnastics təkdədir. Parents cəmdədir, ancaq o qarşısındakılar Roma variantı seçməyimizə imkan vermir. B variantına baxırıq, history, tarix, baggage, bagaj sayılmır, stairs, cəm isimdir, pilləkənlər deməkdir. Ona görə B variantında çıxırıb, bizdən cəm isim istəyir. Baggage, history, təkdədir. Children, cəm isimdir. Dear, təki cəmi bir olan isimdir. Furniture, sayılmayan isimdir. Ona görə də C variantını çıxırıq. Clothes, tights, cattle. Üçü də cəm isimdir. Tights, kalqotka deməkdir. İki hissədən ibarətdir cəmdədir. Tight özü belə essiz olanda dar deməkdir. Amma tights, kalqotkadır. Cattle olur malqara. Clothes paltarlar. Ona görə də D variantı düzgün cavabdır. Y variantında isə news, clothing, ikisi də təkdədir. Feelings cəmdədir, amma yəni news ilə clothing-ə görə götürə bilmirik. D variantı doğru cavabdır. Yenə də düzgün variant istəyir. I am sorry, but I have two more questions olmalıdır. Two-dan sonra question deyə bilmərik ki biz. Two more questions. Ona görə də burada A variantı səhvdir. A little questions deyə bilmərik. A little-dan sonra sayıla bilməyən isim gəlir. Əgər a little girl deyirsə də, oradakı little artıq sifətdir. Amma a little varsa, bundan sonra sayılmayan isim gəlir. Ona görə də B variantı səhvdir. A question, but I have a question. Mənim sualım var. Ona görə də bu C variantını saxlayırıq. I'm sorry, but I have one more question olmalıdır D variantında.
Ye variantında ise a few questions olmalıydı. Çünkü a few'dan sonra cems imişlenir. Ona göre de burada düzgün cevabımız bizim C variantıdır. One more question olmalıydı. Çünkü bir dene daha sualım var demek istiyorum. Choose sentences with countable nouns. Sayılabilen isim olan cümleleri seçin. I'm very much interested in biology. İsim hansıdır burada? Biology. Biology təkdədir. İkidə isimlər hansılardır? Girls, dolls. İkisi də cəmdir. İkini saxlayırıq. Üçdə isimlər hansılardır? Azerbaycan, oil, cotton. Təkdədir. Dörddə isimlər hansılardır? Animals. Animals sözü cəmdədir. Deməli, istədiyi cavabdır. Beşdə nədir burada isimlər? Water. Water artıq burada sayılmır. Ona görə də beşi də çıxırıq. Altıya baxırıq. Altıda isim nədir? E də sayılmır. Ona görə də indi gəlin cəmləri seçək. 2 ilə 4 doğru cavabdır. Cavab B variantıdır. Çünki 2-də girls, dolls. 4-də isə animals sözü var. Ona görə də burada 2 ilə 4 doğru cavabdır. Baxırıq indi 75-ə. 75-də belədir. Yəlik hal qəbul etmiş isim özündən əvvəl gələn təyin edici ilə uzlaşır. Xəbər isə ikinci isimdən uzlaşır. Gəlin əvvəlcə xəbərləri uzlaşdıraq. Sonra birinci hissəyə keçək. Baxaq indi. Baxın, burada help sözü xəbərdir. Advise özü sayılmayan olduğuna görə biz onun xəbərini təkdə götürəcəyik. Ona görə help olanları çıxırıq. Yəni, A ilə yeni çıxdıq. Qaldı helps, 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 B, S, D variantı. İndi gəlirik, doktor sözünə baxırıq. Doktor B ilə S-də cəmdədir, D-də isə təkdədir. Təkin qarşısında qoyuruq this və yaxud that. Cəmin qarşısında istifadə edirik this, those. Ona görə tək burada D variantındakı doktor sözü təkdədir. Qarşısındakı this yox, olmalıdır. This, təkdə olan, bir də zətlə işlədə bilərik. Ona görə D variantında çıxırıq. Səhv cavabdır. Çünki zivsdən sonra cəm olmalıdır. Qalırıq B ilə S-nin arasında. B-də görürsünüz, doktor sözü cəmdədir. Onun qarşısında zivs veriblər. Zivs də özündən sonra tək isim tələb eləyir. Doktor sözü cəmdədir. O baxımdan da B variantda səhvdir. Ona görə də C variantda doğru cavabdır. Deməli, bu tip cümlələrdə birinci xəbəri uzlaşdırırsınız. Xəbərin səhvlərini çıxırsınız. Sonra isə digər hissəni mən etdiyim kimi uyğunlaşdırırsınız. Ona görə də C variantı doğru cavabdır. 76-ya baxırıq. 76-da düzgün istəyir, düzgün cümlə. Polis sözü həmişə cəmdə olan bir isimdir. Onun xəbəri cəmdə olacaq. Cəm xəbərlər hansılardır? Have, to have, yəni köməkçi feili have. Əsas feil kimi cəm isim, məsəl üçün come, go, heç bir şəkil olmadan. Sonra to be feili cəm olarsa are, were, are indiki zamanda, were keçmiş, keçmiş zamanda. Sonra cəm köməkçi feil to do feili do olur. Ancaq təklər isə has, was, is, ondan sonra does, bunlar təklər olur. Bir də feilin sonuna is şəkilsi qoşuruq. Məsəl üçün comes, goes bu şəkildə. Bizə lazım olan, indi burada tək xəbər, cəm xəbər deyərkən sizə məlum olsun ki, söhbət nədən gedir? Yəni, bunu qeyd olaraq götürün ki, tək xəbərlər hansılardır, cəm xəbərlər hansılardır. Səsi yavaş-yavaş, səsi yavaşıdır, bir-bir yazarsınız. Deməli, polis sözü cəmdədir, ondan sonra have been olmalıdır, has yox, have been, xəbər cəmdə olmalıdır. B variantında, if the police come here again, I'll call you. Əgər polis bura yenidən gəlsə, come görsünüz mü? Burada polisdən sonra polis cəmdədir deyə come oldu. B variant doğru cavabdır. The police helps yazılıbdır. Ona görə də səhvdir. Çünki polisdən sonra cəm xəbər işlənməlidir. The police was var. Ona görə o da səhvdir. Polisdən sonra xəbər cəmdə olur. Eləcə də Y variantında da is var. Gördüyünüz kimi tək xəbərlər burada düzülüb. A variantında, C variantında, D variantında, Y variantında xəbər tək olduğu üçün o variantlar səhvdir. Qalır bir dənə B variantı. Baxırıq 77-yə.
77'de bizden cəm isim olan isimler soruşur. Dediğim gibi yeni isimler eğer elinizde testiniz varsa altından kaç çekirsiniz? Words cəmdədir. Birinci isimdə görürsünüz. İsimler seçirik. Words, streets, gardens. Üçü de cəmdir. Deməli bu bizim variantımız. Saxlayırıq onu. İkinci testə baxırıq. İkinci cümləyə baxırıq. İsim hansılardır? Exercise, bir de children. İkisi de cəmdədir. Exercises, bir de children. İkisi de cəmdədir, ona göre ikini de saxlayırıq. Baxırıq üçə. Daughter sözü təkdədir. Sister sözü təkdədir. Linen sözü təkdədir. İpək deməkdir. Ona göre de bu üçü biz atırıq. Çünkü üçdə tək isimlərdir hamısı. Dördə baxırıq. Dörddə isim hansıdır? Newspaper. Newspaper sözü təkdədir. Ona göre dördü də atırıq. Beşdə isə I think you have seen Shakespeare's Othello. Burada da yenə təkdədir. Deməli düzgün cavabımız bizim oldu. 1-2 C variantı. Baxırıq indi 78-ci testdə. 78-ci testdə that sportsman. Dediyim kimi təyin edici özündən sonra gələn isimdən uzlaşmalıdır. That varsa da ondan sonra tək isim gəlir. This varsa tək isim gəlir. These varsa özündən sonra cəm isim gəlir. Those varsa cəm isim gəlir. Bu baxımdan zətdən sonra polismen işlədə bilməliyik. Çünki orada cəmdədir. Polismen sözü cəm, sportsman sözü cəmdədir. Gördüyünüz kimi sportsman bizim E-mizlə yazılan cəmdədir. A ilə yazılan təkdədir. Və bunlar kökündən dəyişərək cəmlənən isimlərdir. S şəkilsi qəbul etməzlər. Ona görə A variantı səhvdir. B-də də sportsman sözü S qəbul edib, o da səhvdir. S-yə baxırıq. This demişik, düzdür. Sportsman bu hissəsi doğrudur. Are a volleyball champions deyə bilməli. E artikli ilə champions sözünü bir verə bilməli. Çünki champions sözü cəmdədir. Onun qarşısında artikl, E-an artikli olmaz. D variantına baxırıq. D variantı doğru cavabdır. These sportsmen are volleyball champions. Düzdür D variantı. Y variantında isə sportsmen sözünün qarşısına this veriblər. Təkləşdən əvvəldir. Ona görə də Y-də səhvdə cavab D variantıdır. Baxırıq 79-a. Women sözü cəmdədir. Qarşısındakı xəbər də cəmdə olmalıdır. Cəm xəbərlər hansılar idi? Have, are, the, do, come, go. Bunlar cəm xəbərlərdir. Those young women have a very nice children. Children sözü cəmdədir. E artikli orada artıqdır. Ona görə də A variantını çıxırıq. That young woman sözü. Woman sözü cəmdədir. Onun təyin edicisi that ola bilməz. Nə də this ola bilməz. Those ya da these olmalıdır. Ona görə də B səhvdir. Those young women have very nice children. Bu düzgündür. D variantında isə those young women's kökündən dəyişərək cəmlənən ismə S şəkilçisi qoşaraq cəmləyiblər. Səhvdir. Those young women have a very nice children olmaz. Birincisi, niyə olmaz? Children sözü artikl götürməz. Qarşısında artikl var. İkincisi də those women. Yəni, təkdə işlənə bilməz. Ona görə də Y variantı səhvdir. Düzgün bizim cavabımız olur C variantı. 80-ə baxırıq. Furniture sözü sayılmır, cəmlənmir. Əvvəlcə cəmləri çıxırıq. Və furniture sözü sayılıb cəmlənmədiyinə görə xəbəri də təkdə tələb eləyir. Ona görə də biz burada cəm xəbərləri və furniture sözünü cəm götürülən yerləri silirik. Deməli, A ilə D-ni çıxdıq furniture sözünə S qoşublar deyə. B-ni də çıxdıq, bir də S-ni də çıxdıq xəbər cəm olduğuna görə. V, A, ikisi də xəbər cəmdə ona görə çıxdıq. Qaldı Y variantı. There was no furniture in the house. Ona görə də deməli, ilk öncə furnitures yazılanları çıxırıq. A-nı çıxdıq, D-ni çıxdıq. Sonra isə cəm xəbərləri çıxırıq. V-ni çıxırıq, R-ı çıxırıq. B ilə S-də getdi, qaldı Y variantı. Baxırıq indi 81-ci testimizə. 81-ci testimizdə advice sözü sayılmır, cəmlənmir, artikuldan işlənmir. Müəyyən miqdar sayılı işlənmir. Ona görə artikula işlənmir, B-ni çıxdıq. Cəmlənmir, advises olmaz, A-nı çıxdıq.
Artikula işlənmir D variantında çıxdıq. Müəyyən miqdar sayılı işlənmir E variantında çıxdıq. Qaldı C variantı. Susan decided to give good advice to her pupils before starting the lesson. Susan qərar verdi ki, öz şagirdlərinə dərsi başlamazdan əvvəl yaxşı məsləhət versin. Burada artıq C variantı doğru cavabdır. 82-yə baxırıq. Dediyim kimi yenə this, this istifadəsinə diqqət yetirin. This, that özündən sonra tək. Those, this özündən sonra cəm tələb edir. İlk öncə answer sözündə baxaq görək xəbər hansı düzdür, hansı səhvdir. Answer A variantında təkdir, yanında tək xəbərdir. Bu variantı saxlayırıq. B variantında answer cəmdir, xəbər yenə cəmdir, doğrudur. Answer cəmdir, xəbər cəmdir, doğrudur. D variantında answer təkdir, xəbər cəmdir. D-ni silirik. Yenə də E variantında da answer yerindədir, xəbər də cəmdir, ona görə saxlayırıq. İndi keçirik. Bayaqlarım D variantını çıxmışdıq. İndi A, B, C, E variantına baxırıq. Student sözü cəmdədir, orada apostrofundan bəllidir. Cəm olanda S ilə cəmlənən isimlərin yəli kala bir dənə apostrofla düzəlir. This yox, this olmalıdır. Ona görə A variantını çıxırıq. These students' answers are better than yours. Düzgün variantdır burada. Heç bir səhv yoxdur. C variantında isə these students birbaşa veribdir. Students sözündən sonra apostrof olmalıydı ki, onun mənsub olduğu bilinsin ki, answer sözü ona mənsubdur. D variantını bayaqdan onsuza çıxmışdıq, answer are olmaz. E variantına baxırıq. Student sözü təkdədir, this ilə uzlaşmır. Ona görə də E variantı səhvdir. Deməli, düzgün cavabımız bizim burada. B variantıdır, Bakı. B variantı. A variantında this ilə tək işlənir. Student sözü təkdə olmalıydı, apostrof S olmalıydı. B variantı doğru cavabdır. C variantında student sözündə apostrof olmalıydı ki, yəlik olduğu bilinsin. D variantında this özündən sonra tək isim tələb edir. Bu hissəsi doğrudur. Amma answer sözündən sonra xəbər tək gəlməlidir. Təkdə ona görə də D variantı səhvdir. E variantında isə these, those cəm isimdən işlənir. Student sözünü təkdə veriblər. Ona görə də E variantı səhvdir. Cavab B-dir. İndi baxırıq 83-ə. 83-də information sözü sayılmır. Artikulla işlənməz. Müəyyən miqdar sayılı işlənməz. Özü də cəmlənməz. Cəmlənməz. D ilə yeni çıxdıq. Informations yazıldığına görə çıxdıq onları. Artikulla da işlənməz. A ilə seni çıxdıq. Qaldı B variantı. Sonra baxırıq 84-də. 84-də cəm isim soruşur. Cəm isim olan cümlələri soruşur. Yeni isimlərin altından xətt çəkirik. Student. Bir dənə isim var 84-də. Bir dənə student. Student sözü təkdədir. Bizdə nə cəm istəyir? Ona görə biri çıxırıq. İkiyə baxırıq. E bas stop. İsim bir dənədir. E bas stop. O da təkdədir. Onu da çıxırıq. Üçə baxırıq. Neighbors. Neighbors qonşular deməkdir. Problems. Children. Üçü də cəmdədir. Saxlayırıq bu variantı. Umbrella. Deməli, dörddə də hansıdır? İsim umbrella. Təkdədir. Bunu da çıxırıq. Forests. Woods, songs, birds. Görürüz, 5-də neçə dənə isim var, hamısı cəmdədir. Ona görə də 3-dən 5 doğru cavabdır. Cavab E variantıdır. 85-ə baxırıq. 85-də there were sheep and goats in the yard. Sheep sözü təki cəmi eyni olan isimdir. Ona görə də S şəkilsi qəbul etməz. Cəmlənərkən bu heç bir dəyişiklik olmur. Ona görə də A variantı. Səhvdir. B variantına baxırıq. There were some sheep and goats in the yard. Bu doğru cavabı saxlayırıq. There was many sheep deyə bilmərik, çünki many-dən sonra cəm isim gəlir. Deməli, buradakı sheep sözü cəmdir. Təki cəmi eynidir. Amma many ilə işlənib deyə biz bilirik ki, orada çoxlu var. Yəni, söhbət qoyunlardan gedir, qoyundan gedir. Ona görə də was olmaz many ilə. Yenə də there was sheeps, sheep sözünü yenə cəmləyiblər, ona görə səhvdir. There was a few sheep. A few sheep deyiriksə də bu deməli o anlama gəlir ki, few-dan sonra cəm isim işlənir, sheep sözü də burada cəmdədir. Bu baxımdan E variantı səhvdir. Cavab olaraq, there were some sheep and goats in the yard. B variantı doğru cavabdır. Baxaq indi digər testimizə.
86'ya. Etse, bizden düzgün cümle istiyor. At the end of the year, most students have a lot of work to do. Bunu sağlayarak burada heç bir səhv görmədim. At the end of the year, most students have many work. Many-dən sonra work gəlməz. Many-dən sonra sayıla bilməyən isim işlənməz. Buradakı work sayıla bilmir. İş mənasındadır. Əsər mənasında works ola bilir. Amma work də ola bilir əsər mənasında. Bu zaman many-dən sonra tək isim gəlmədiyinə görə biz o variantı seçmirik. C variantına baxırıq. At the end of the year, every student has few work to do. Work sözü sayılmır, few ilə işlənməz. Few-dan sonra cəm isim gəlir, sayılan cəm isim. At the end of the year, most student have little work to do. Hər tərəfi düzgündür, amma most-dan sonra cəm isim gəlməlidir. Sayılan isim, cəm isim olur. Y variantına baxırıq. At the end of the year, most students have much works to do. Much-dan sonra sayıla bilməyən isim gəlməlidir. Bu baxımdan bu variantımız səhvdir. Yəni, works burada əsərlər mənasında verilir. Yəni, o da heç nə tərcüməyə uyğun gəlmir, nə də özündən əvvəl gələn təyin ediciyə maça uyğun gəlmir. Bu baxımdan A variantı doğru cavabdır. B variantında many work olmaz, C variantında few work olmaz. Çünki bunun many də, few də hər ikisi özündən sonra sayılan cəm isim tələb edir. D variantında isə student sözü sayılandı, most-nun cəm işlənir, ona görə də D variantı da olmaz. Y variantında isə maçdan sonra biz deməli work sayılan cəm formada istifadə edə bilmərik, sayılmayan formada istifadə edəməliyik. Ona görə çıxdıq. A lot of isə maçla many-nin alternatividir. Yəni a lot of-u biz həm sayılan cəm isimdən, həm sayılmayan isimdən istifadə edə bilərik. Bu baxımdan yəni düzgün cavabımız burada A variantıdır. Baxırıq 87-yə. Mistake sözü sayılır. Ona görə də biz onu cəmləyə də bilərik, article-ını da yaza bilərik. Bir də düzdür, iki də düzdür. Ancaq üç səhvdir, çünki mistake sayılır, biz onu article-sız verə bilmərik. Ona görə a foolish mistake olmalıydı. Dörddə isə mistake sözünü cəmlə verib və yanında article verib olmaz dörddə. Ona görə cavabımız bizim burada 1-2-dir. 1-2-də C variantıdır. 88-də bayaqdan dediyim kimi, əvvəlcə bu tip cümlələrdə baxırsınız, they are var. They are varsa da, deməli, biz burada cəm götürməliyik. Təki silirik. Deməli, they are uzlaşır ofdan əvvəlki ilə. Ümumiyyətlə, xəbər uzlaşır ofdan əvvəlki ilə. İstinad uzlaşır ofdan əvvəlki ilə. A nice pair biz they are deyə bilməliyik. Music sözü sayılmadığından biz ona dayar deyə bilmərik. Well-dressed men they are deyə bilərik. Deməli, baxırıq. What important piece of news? Bir düzdür. What fat sheep they are düzdür. What well-dressed men they are. Bu da düzdür. Üçü də düzdür. Deməli, 1, 4, 5 doğru cavabdır. 1, 4, 5 D variantı. 89-da baxırıq. It is var sonda. It is varsa da deməli tək götürəcəyik. What a pleasant place it is. Düzdür. What an important news deyəməli. News sözü sayılmır. What big eyes they are olardı. It is olmaz. Verilmiş cümlədə it is verir. What a fearless policeman. Policeman sözü cəmdə də e-artikl ilə veriblər. Olmaz. Heç e-artikl olmasa da o itizə görə biz verə bilmərik. What big ship it is. What-dan sonra əgər big ship gəlirsə, they are olar. Amma what a big ship olsaydı, cümlə düzgün olardı. Ona görə də cavabımız bizim burada A variantıdır. What a pleasant place it is. A variantı doğru cavabdır. B variantında news artikeldan işlənməz. C variantında it is-ə görə bir qayıs vermədik. D variantında policeman sözü cəmdədir, artikeldan işlənməz. G variantında da big ship-dir, cəmdədir. Ona görə də biz it is olan yerdə onu işlətmirik. Bu baxımdan 89-cu testdə düzgün cavab A variantıdır.
Baxırıq indi 90-cı testdə. How big are? R var. Görürsünüz, sonda R var. Deməli, biz burada götürməliyik cəmləri. The wave təkdədir. The fish saxlayırıq. The success özündən sonra tək isim tələb edir. The duck ördək təkdir. Children təkdir, amma qalırıq B ilə yerin arasında. Yenidə ona görə götürmürük ki, how-dan sonra nida cümlələrində z artıqlı olmalıdır. How big the children are olmalıydı. Ona görə də B variantı doğru cavabdır. Baxırıq 91-ə. Yenə də they are var. What expensive jeans they are. Düzgündür. Yəni, bu cavab A variantı düzdür. Digərlərində səhv nədir? Baxaq. They are olduğu üçün təkləri çıxırıq. An unhappy marriage səhvdir. Expensive petrol səhvdir. Yəni, ona uyğun gəlmir. Əslində, düzdür birləşmə olaraq freyz olur. Amma ona uyğun gəlmir. They are da orada. Burada təki götürə bilmərik. Useful news da çıxırıq. Expensive petrol da çıxırıq. An unhappy marriage də çıxırıq. Üçünü çıxırıq. Orada deyar var ona görə. B variantında isə people sözü cəmdədir. An honest people deyə bilməliyik. Xalq mənasında verilirsə də, düzgün xalq mənasında, o zaman da deyar orada var. Ona görə uyğun gəlmir. Baxımdan A variantı doğru cavabdır. 92-yə baxırıq. It is var. It is varsa deməli buradakı təkdir. Little pieces, balaca parçalar deməkdir və bununla biz it işlədə bilmərik, they are işlədəcəyik. Difficult tasks onu çıxırıq, çünki it is var. Reliable method deyə bilərik, what reliable method it is. Ondan sonra a large clothes shop it is. Ondan sonra 5-də isə task sözü cəmdədir, onu götürə bilməyəcəyik, amma test cheese sözünü götürə bilərik, çünki it is var. Bu da orada verilə bilər. Bu baxımdan bizim doğru cavabımız 1, sonra 3, 4. Deməli, 3-də large clothes shop geniş message sözü sayılır, müəllimlər, uşaqlar. Deməli, message sözü sayılır. Burada what a reliable message it is olardı. Ona görə bir səhvdir. 3 ilə 4 doğru cavabdır. 3 ilə 4 doğru cavabdır. Cavab C variantıdır. Bu qədər əziz dinləyicilər. Növbəti mövzumuz ismin yəlikalıdır. Yəni, növbəti testlərimiz ismin yəlikalının testləridir. Gələn videoda görüşmək ümidilə. Bəyənib paylaşmağı unutmayın.